gördük əziz kisali izleyicilerim. Bugün ölkə gündəmində regiondakı baş verən proseslərdən danışacağıq. Studiyamızın qonağı politoloq Anar Əliyevdir. Anar müəllim, hoş gəlmişsiniz. Salam, hoş gördük. Anar müəllim, bu son vaxtlar sərhəddə gərginlik müşahidə olunur. Ümumiyyətlə, regionda temperaturdan əvvəl temperatur çox yüksəkdir. Ermənistanın şərti sərhəddə əlavə qüvvələri yerləşməsi, artilleri qurğuları gətirilməsi, eyni zamanda Azərbaycanın Qarabağ bölgəsində separatistlərə göstərdiyi dəstək, Ermənistan baş nazirinin sentyabrın 2-sində qondarma qrupunun qondarma müstəqilliyindən bağlı təbriki görünür ki, bunlar sülh sazişini imzalamaq istəmirlər, yaxud da ki, prosesi tormozlamaq istəyirlər. Sizin fikrinizdə bu Ermənistan və Paşinyanın məqsədi nədir? Təşəkkür edirəm. Öncə onu qeyd edeyim ki, bildirdiyiniz istiqamətdə məsələlərə yalnız Ermənistan və ya Ermənistan hakimiyyəti, Paşinyan və onun komandası prizmasından yanaşmaq yetərli deyil. Yəni, bu məsələlərə daha çox biz iki istiqamətdə yanaşmalıyıq. Ermənistan və onun mövcud hakimiyyətinin baş verən proseslərlə bağlı hədəfləri, məqsədləri və Ermənistanın ağalarının, Ermənistanın havadarlarının Ermənistana alət etməklə Cənubi Qafqaz bölgəmizlə bağlı planları. Bu mənada bu iki mühüm xətt bir-birindən ciddi şəkildə fərqlənir. Öncə onu qeyd edeyim ki, Rusiyanın son dövrlər, xüsusən də Putin hakimiyyəti dövründə güclənməsi, Rusiyanın öz sərhədləri kənarında təhlükəsizlik buferi formalaşdırmaq planlarını, iddialarını daha da genişləndirdi və bu istiqamətdə prosesləri biz müşahidə etdik zaman-zaman. Bunu biz ayrı-ayrı bölgələrdə, Moldovada, Ukraynada, məsələn 2014-cü ildə, 2008-ci ildə Gürcüstanla bağlı baş verən proseslərdə, eyni zamanda Orta Asiyada və digər sərhəd boyu ərazilərdə biz bunu da davamlı olaraq müşahidə edirdik. Amma Rusiyanın belə aktivləşməsi təbii ki, vaxtilə SSRİ dağıldıqdan sonra SSRİ-nin varisi olaraq Rusiyanın zəifləməsindən istifadə edərək daha yaxına, Rusiyanın daha yaxın sərhədlərinə daxil olmağa bacaran qərbin maraqlarına uyğun deyildi. Ona görə də 90-cı illərdə bir çox ərazilərdə nüfuz dairələrinin bölüşdürülməsinə razı olan Rusiya son illər, xüsusən də 2010-cu illərdən başlayaraq, bu istiqamətdə qərbin mövqelərinin zəiflədilməsi yönündə addımları daha da genişləndirdi. Bunu nəzər alaraq qərbin də əks mövqeli davranışlarını biz zaman-zaman müşahidə edirdik. Düzdür, açıq şəkildə Rusiya sərhədlərində, o bufer bölgədə yerləşən dövlətlərə açıq şəkildə dəstəyini nümayiş elətdirmirdi. Məsələn, Gürcüstanın timsalında biz bunu görmüşdük və ya Ukraynanın timsalında biz bunu görmüşdük. Real şəkildə dəstək nümayiş olunmasa belə, nəticə etibarilə Rusiya qoşunları Tbilisiyə gəlib yaxınlaşmışdı və ya Kırım işğal olunmuşdu, ilhaq olunmuşdu, amma bununla bağlı real addımlar atılmırdı. Buna baxmayaraq, Qərb və ABŞ-a başda olmaqla kollektiv Qərb Rusiyanın belə aktivləşməsinin qarşısını almaq üçün müxtəlif ssenarilər üzərində işləyirdi və mən hesab edirəm ki, bugün Rusiyanın çəkildiyi bataqlıq, Rusiya-Ukrayna müharibəsi həm də Qərbdə hazırlanan çox mühüm bir layihənin, bir planın tərkib hissəsi idi. Əsas rəqiblərə qarşı həyata keçiriləcək mübarizənin tərkib hissələrindən biri idi və hədəf Rusiyanın zəiflədilməsi idi və həm də yalnız Ukrayna ərazisində deyil, digər bölgələrdə də özlərinin nüfuz dairələrinin təsir etmə imkanlarının genişləndirilməsinə hədəf götürərək. Və bu mənada mən hesab edirəm ki, Rusiyanın həyata keçirdiyi proseslərin bir hissəsi kimi də, həm də biz 2020-ci ildə baş verən Ermənistanla baş verən müharibə, vətən müharibəsini qeyd etməliyik. Məhz böyük güclərin geopolitik maraqlar uğrunda apardığı mübarizədən düzgün istifadə edərək, yəni yetişən tarixi şəraitdən düzgün istifadə edərək bu prosesi düzgün qiymətləndirən Azərbaycan dövləti, onun lideri çox düzgün bir prosesə başladı. Ermənistanın növbəti təxribatlarına cavab olaraq vətən müharibəsinə başladı və nəhayət ki, 30 ilə yaxın ərzində işğalda qalan torpaqlarımız azad olundu. Və bununla əslində Azərbaycanın maraqları təmin olundu, işğal faktı aradan qalxdı, BMT Təhlükəsizlik Şurasının qətnamələri yerinə yetirildi və s. bunları artıra bilərik. Amma bununla yanaşı həm də böyük güclərin Cənubi Qafqazla bağlı mübarizəsinin yeni bir proses daxil olmuş oldu, yeni bir xətt, yeni bir axın yaranmış oldu. Uzun illər ərzində Cənubi Qafqazdakı proseslərin, xüsusən də Rusiyanın SSRİ dağıldıqdan sonra SSRİ-nin və onun ardınca Rusiyanın yaratdığı və formalaşdırdığı, davam etdirdiyi münaqişələrin idarə olunmasına cəlb olunan, münaqişələrin birgə idarə olunmasına cəlb olunan, yəni bu məcburi cəlb olunmaydı, bayaq dediyim kimi, cəlb olunan Qərb
bir addımla vurulub sıxışdırılıb proseslərdən uzaqlaşdırıldı. Yəni Cənubi Qafqazdakı proseslərin idarə olunmasının, tənzimlənməsinin prosesindən kənarda qaldı. Bildiyimiz kimi ATƏT Minsk qrupu mövcud idi, amma 10 noyabr bəyanatında artıq ABŞ və ya Fransa iştirak etmirdi. Tam əksinə, böyük cəhdlə münasibətlərin gərginləşdirilməsinə çalışan iki böyük güc, Türkiyə və Rusiya birgə şəkildə proseslərin tənzimlənməsinə daxil oldular. Biz sizinlə çox yaxşı bunu keçmişik, öyrənmişik. Siz də yaxşı bilirsiniz ki, tarixdə Türkiyə və Rusiya arasında, yəni varisi olaraq Osmanlını nəzərdə tuturam, Osmanlı və Rusiya imperiyası tarixi boyu düşmən olublar və Cənubi Qafqaz uğrunda davamlı olaraq yalnız mübarizə aparıblar. İlk dəfə tarixdə belə bir unikal hadisə baş verdi. Rusiyanın da və Türkiyənin də iştirakı ilə Cənubi Qafqazda proseslərin tənzimlənməsi mexanizmi yaradıldı. Bu birbaşa bölgə xalqlarının maraqlarına xidmət edirdi, Azərbaycanın maraqlarına uyğun idi. Amma təbii ki, Qərb, İlkin dövrdə bunu qəbul etmək istəməyən Qərb ilkin dövrdə müəyyən proseslərin nəticəsi olaraq, məsələn, ABŞ-də prezident seçkilərinə görə daxili siyasətə daha çox baş qarışmışdı. Fransanın Afrikadakı proseslərlə bağlı çox ciddi, təhlükəli vəziyyət formalaşmışdı, başı ora qarışmışdı, orada ciddi artıq sıxışdırılma prosesləri gedirdi. Bunun nəticəsi olaraq Cənubi Qafqazdan sıxışdırıb çıxarılmaya ilkin dövrdə reaksiya verməsələr də sonradan tədricən artıq Cənubi Qafqazdakı proseslər təsir etmə imkanlarını yenidən təmin etməyə və genişləndirməyə çalışdılar. Bununla bağlı biz prosesləri xüsusən 2022-2023-cü ilin əvvəllərində müşahidə etdik. ABŞ-nin timsalında aktivləşmənin baş verməsi, Blinken'in vasitəçiliyi ilə görüşlərin keçirilməsi, Washington formatının formalaşması və yaxud da 2021-ci ilin dekabrın 15-dən başlayaraq Avropa Şurası İttifaqı prezidenti Charles Michel'in təşəbbüsü ilə Brüssel formatının yaranması. Bunlar nəyə görə yaranırdı? Azərbaycan artıq köhnə formatın, yəni Minsk qrupu formatının bölgədə münasibətlərin tənzimləyicisi rolunda, vasitəçi rolunda iştirakını qəbul etmirdi. Bu mənada yeni alternativlər formalaşdırmaq və bunun üzərindən münasibətlərin tənzimlənməsi prosesinə qatılmaq, qoşulmaq planları ilə bağlıdır. Və bu istiqamətdə biz prosesləri gördük, nəticələri gördük. Amma son dövrlər Ermənistanla Azərbaycan arasında, sualınıza gəlmək istəyirəm, Ermənistanla Azərbaycan arasında sərhəddə baş verən gərginliklər, Ermənistan prezident baş nazirinin son dövrlər məhz birbaşa Qərbin təzyiqi altında Azərbaycanın ərazi bütövlüyü ilə bağlı səsləndirdiyi bəyanatların, fikirlərin əksinə zidd davranışlar nümayiş elətdirməsi Ermənistanla Azərbaycan arasında yarana biləcək, böyük ümidlər artıq formalaşmış sülh prosesinin pozulmasına xidmət edirdi. Bu, yalnız Ermənistanın istəyi ilə bağlı idi, yox. Nəyə görə icazənizə indi onu da təhlil edeyim. Birincisi, təbii ki, Ermənistan baş naziri və Ermənistan dövləti özlərinin marağından çıxış edərək bu proseslərdə sürətli sülhün əldə olunmasının qarşısını almağa çalışırlar. Çünki deyilən şərtlər daxilində Ermənistanla Azərbaycan arasında sülh münasibətlərinin imzalanması mövcud hakimiyyət üçün ciddi təhlükələr formalaşdırırdı, onun hakimiyyətinin qorunub saxlanması üçün, hətta Paşinyanın fiziki mövcudluğu üçün də kifayət qədər ciddi təhlükələr formalaşdırırdı. İkinci mühüm məsələ ondan ibarətdir ki, Ermənistan belə sürətli sülh prosesinə getməklə Ermənistanın seçiciləri arasında, xalq arasında müəyyən bir kəsimin, xüsusən revanşçıların düşüncəsində növbəti Azərbaycan qarşısında növbəti məğlubedici, növbəti alçaldıcı addımı, razılaşmanı imzalamaq istəmirdi. Ən azı cəmiyyət buna tam olaraq hazırlaşılmayana qədər. Amma burada kənar qüvvələrin maraqları daha mühüm idi, daha aparıcı idi. Çünki, məsələn, Fransa başda olmaqla, biz kollektiv qərb deyəndə öncə onu qeyd edeyim ki, monolit bir mövqe başa düşməməli. Kollektiv qərb dediyimiz ABŞ başda olmaqla, Qərbi Avropanın yanaşmasında fərqli tərəflərin fərqli mövqeləri kifayət qədər bir-birindən fərqlənir və bəzən hətta bir-birinə ziddiyyət təşkil edir. Məsələn, Fransanın yanaşması ondan ibarətdir ki, bölgədə münasibətlərin tənzimlənməsi, Rusiya zəiflədilərək bölgədən çıxarılacaqsa, bölgədə münasibətlərin tənzimlənməsi, bölgəyə təsir imkanları ABŞ və Böyük Britaniyanın deyil, eyni zamanda Fransanın əlində cəmləşsin. Bu, qlobal mənada böyük geopolitik savaşda anglosaksonlarla fransızların arasında, Fransa dövləti arasında, frankofoniya arasında gedən bir mübarizənin
ikinci bir elementiydi, növbəti bir elementiydi. Bu prizmadan eyni zamanda Fransa həm də neo-imperialist bir dövlətdir, bunu hamımız bilirik və özünün imperialist, neo-imperialist maraqlarını həyata keçirmək üçün Ermənistanı alətə çevirdi. Bu mənada Ermənistan ilə Azərbaycan arasında sülh münasibətlərinin tənzimlənməsi onun həmin maraqlarını həyata keçirməsinə ciddi mani olacaqdır. Çünki Ermənistan ilə Azərbaycan arasında münasibətlər normallaşacaqsa, başlıca olaraq Rusiyanın bölgədə hərbi iştirakına ehtiyac aradan qalxacaqdır. Yəni, sürməramlı qüvvəyə bölgədə ehtiyac olmayacaqdır. İkincisi, İranın destruktiv davranışlarına ehtiyac aradan qalxmış olacaqdır. İranın artıq proseslərə öz maraqları, çirkin maraqları baxımından müdaxilə etmək imkanlarına ehtiyac olmayacaqdır. Ermənistanla artıq Azərbaycan arasında münasibətlər normallaşıbdır. İqtisadi ticari əlaqələr qurulubdur. Birgə yaşayışla bağlı artıq təsəvvürlər formalaşır və s. Və üçüncü ən əsası, bu proseslərdə daha aparıcı rol oynayan, daha katalizator rolunu icra edən Fransanın təsir etmək imkanları zəifləyəcəkdir və bölgəyə daha çox ABŞ və Böyük Britaniyanın təsir etmək imkanları artacaqdır. Çünki ABŞ və Böyük Britaniya xüsusilə Azərbaycan iqtisadiyyatına yatırımları ilə bölgəyə hərbi iştirakçılıqla, münaqişələrlə, milli dini etnik zəminli problemlərlə və ya hərbi bazalarla deyil, birbaşa iqtisadi əlaqələrlə, iqtisadi yatırımlarla, investisiyalarla nəzarətdə saxlamağa, təhsil imkanlarını genişləndirməyə çalışıbdır. Bu mənada münasibətlər tənzimlənəcəksə, həmin dediyim qüvvələrin bölgəyə təhsil imkanları, həm də Azərbaycan üzərindən Ermənistana da, Fransanın nəzarəti altında olan bugün daha çox Ermənistana da təhsil imkanları genişlənmiş olacaqdır. Bu mənada bugün baş verən prosesləri biz yalnız Ermənistanın yanaşması kimi qiymətləndirməməliyik. Həm də həmin dövlətlərin 10 illiklərlə, 100 illiklərlə davam edən neo-imperialist maraqlarına Azərbaycanın ortaya qoyduğu mövqe ilə vurulan zərbiyə adekvat, əks cavabı kimi qiymətləndirməliyik. Sonda siz geniş şərh elədiniz, mən bir neçə məqamları da qeyd elədim. Elə sonundan başlamaq istəyirəm. Yəni, nə sülh, nə də müharibə, yoxsa yenidən müharibəyə mi sürüşləyirlər onda? Məsələ ondadır ki, Fransada başda olmaqla Ermənistanın mövcud hakimiyyətinin əsas havadarları, daha doğrusu havadardan daha çox Ermənistan üzərindən öz maraqlarını həyata keçirmək istəyən güclər çox yaxşı anlayır ki, növbəti müharibənin baş vermə potensialı, imkanı, perspektivi mövcud deyil. Bildiyimiz kimi, müharibə üçün qarşı tərəf olmalıdır. Bizim qarşı tərəfimiz Ermənistan mövcud deyil, elə bir ordu yoxdur. Ermənistanın hazırki ordusunun qalıqlarının Azərbaycan ordusu qarşısında bir neçə gün dayanmaq belə perspektivi yoxdur. Bunu hətta biz demirik, bunu erməni ekspertlər də, Ermənistan ekspertlər də açıq şəkildə bəyan edirlər. Bu mənada bunu onlar da çox yaxşı anlayır. Amma Azərbaycana qarşı sülh gündəliyini dəyişmək üçün, müzakirə predmetini, müzakirə mövzusunu dəyişmək üçün, bu tənzimlənmə prosesinin vaxtını uzatmaq üçün Azərbaycana qarşı bir gündəliyi dəyişmək və Azərbaycana qarşı beynəlxalq bir təzyiq mexanizmi formalaşdırmaq lazımdır. Mən iyul ayının sonlarından başlayaraq Azərbaycana qarşı bu humanitar böhran şousu başladılarkən açıq şəkildə də o zamanda bəyan elədim ki, bu birbaşa Fransa beyin mərkəzlərində hazırlanmış və Ermənistan əli ilə həyata keçirilən layihədir. Burada hədəf yalnız və yalnız birdir. Azərbaycanı təxribata çəkərək Azərbaycana qarşı beynəlxalq təzyiq mexanizmlərini reallaşdırmaq potensialı, imkanı formalaşdırmaq. Bildiyimiz kimi, xüsusilə avqust ayının sonları, sentyabr ayının əvvəllərindən qərb mətbuatında, mən bu mətbuatı çox diqqətlə izləyirəm, qərb mətbuatında çox sürətli və geniş şəkildə, demək olar ki, erməni diaspora təşkilatının maliyyəsi təsiri altında olan bütün mətbuatda, qərb mətbuatında belə bir informasiya axını, belə bir informasiya terroru həyata keçirildi ki, Azərbaycan sürətli şəkildə Ermənistana qarşı müharibə hazırlıqları həyata keçirir. Hədəf də 9 sentyabr tarixi idi. Mən o zaman da bəyan etmişdim ki, bu müharibə baş verə bilməz. Birincisi ona görə ki, Azərbaycana bu müharibə lazım deyil. Belə bir döyüş, müharibə də deməyir, hətta döyüş, hətta hansı bir hücum Azərbaycanın maraqlarına, Azərbaycanın mövqelərinə zərbə ola bilər. Azərbaycanın əldə etdiklərinə və ya beynəlxalq səviyyədə formalaşdırmağa çalışdıqları təzyiq kampaniyasına element vermiş ola bilərik, əsas vermiş ola bilərik. Bu halda nə əldə edə bilərik, heç bir şey də əldə etməyəcəkdir. Bu halda Azərbaycan nəyə görə müharibə etsin və ya döyüş həyata keçirsin, heç bir halda Azərbaycan maraqlarına uyğun deyil. Amma Ermənistana və onun havadarlarına bu uyğundurmu? Bəli, qısa müddət
şiddetli bir toqquşma həyata keçirmək ki, Azərbaycan ona çox tutarlı cavab verəcəkdi, əgər təxribat baş verəcəkdirsə, çox tutarlı cavab verəcəkdi və bunu əllərində əsas götürərək Fransa başda olmaqla o qərb, bugün demokratiyadan, haqdan, ədalətdən, ağız dolusu yekə danışanlar bunu əsas götürərək Azərbaycana qarşı bir kampaniya başlasınlar, təzyiq kampaniyası formalaşdırsınlar və gündəliyi dəyişsinlər, müzakirə gündəliyi dəyişsin. Ermənistanla Azərbaycan arasında artıq sülh gündəliyi yox, Azərbaycanın Ermənistana güya təcavüz etməyi, Azərbaycanın Ermənistan ərazilərinə daxil olmağı, güya Zəngəzur dəhlizi ilə bağlı zor tətbiq etməklə Zəngəzur dəhlizinin açılma iddiaları və s. bu məsələlər. Bunun da üzərindən nə baş verməlidir? Azərbaycan güya Qarabağda ermənilərə qarşı milli ayrı seçkili, etnik ayrı seçkili həyata keçirir, soyqırım həyata keçirə bilər, onlar humanitar böhran altındadır və s. Bunun üzərindən Azərbaycana qarşı təzyiq formalaşdırmaq. Buna nail ola bilmədilər. Mən bir daha təkrar edirəm, o mətbuatı çox diqqətlə izləyirəm. Yəqin siz də görmüşsünüz, müşahidə etmişsiniz dinləyicilərimizdən də bu mətbuatı izləyənlər. Belə təxminən belə bir yanaşma vardı ki, Azərbaycan niyə bizim əlimizə bir əsas vermir? Azərbaycan hansısa bir emosional niyə addım atmır ki, biz ondan tutaq və Azərbaycana qarşı bu təzyiq kampaniyasına başlayaq? Amma nə baş verdi? 9 sentyabr tarixi də keçdi, heç bir toqquşma da olmadı. Çünki Azərbaycan soyuqqanlı davrandı. Azərbaycan onların gözlədiyi emosional davranışı nümayiş etdirmədi. Amma eyni zamanda başqa bir proseslə başladı. Nə prosesi? İndi o dediyiniz kimi müharibə baş verməyidi, o nə müharibəsi idi? Bunu artıq Rusiya çox gözəl anladı ki, həyata keçirilən proses yalnız Azərbaycana qarşı deyil. Baş verən proses həm də Rusiyanın bölgədəki maraqlarına ziddi, maraqlarına zərbədir. Çünki əgər belə bir toqquşma baş verəcəksə, Ermənistan belə bir təxribat həyata keçirəcəksə, bunu əllərində əsas götürərək Avropa İttifaqının artıq yarım hərbi, yarım mülkü missiyası daha geniş şəkildə bölgəyə daxil olacaq. ABŞ-nin bölgəyə güya sülh yaratma məqsədi ilə hərbi təlimlərində iştirak edən hərbiçilərinin bölgədə qalma perspektivi formalaşa bilər. Onların bölgəyə daha real şəkildə daxil olma imkanları yarana bilər. ABŞ və Qərb daha sürətlə bölgəyə, Ermənistan üzərindən bölgəyə daxil olma imkanları yarana bilər. Bu kimin maraqlarına ziddir? Bu təbii ki, Rusiyanın maraqlarına ziddir. Bunu dərk edən, bunu görən Rusiyanın, məhz birbaşa Rusiyanın proseslərə müdaxiləsi ilə, hətta biraz belə obrazlı desək, Paşinyanın qulağının burulması ilə 8 sentyabrda nə baş verdi? Paşinyan, Xariclər Naziri, Müdafiə Naziri sürətli şəkildə ard-arda bəyanatlar verdilər. Biz Azərbaycan ərazi bütövlüyünü tanıyırıq, ərazi bütövlüyünü tanıyırıq. 6 gün ondan öncə Paşinyan Qarabağda separatçıların müstəqilliyi ilə bağlı İtaliyanın mətbuatına verdiyi müsahibədə Azərbaycana qarşı açıq-açığına ərazi iddiaları ilə çıxış eləmişdi. Açıq-açığına ərazi iddiaları ilə çıxış eləyirdi. Məsələn, maliyyə demək, separatizmini davamlı olacağını bəyan edirdilər. Bunu müdafiə edirdi. Bildiyimiz kimi, bu gündə Ermənistan büdcəsindən 360 milyon dollar Qarabağdakı separatçılara vəsait alır. Bunun yeganə bir adı var. Maliyyə separatizmi. Beynəlxalq hüquqda bunun adı budur. Yəni, başqa bir dövlət ərazisindəki hər hansı qanunsuz birləşməyə, hər hansı qanunsuz bir özünü nə adlandırırlarsa, bir separatçı hərəkata maliyyə ayırırsa, bunun adı maliyyə separatizmidir. Yəni, başqa ölkə ərazində separatizmin dəstəklənməsidir. 6 gün sonra bu bəyanatı vermək məcburiyyətində qaldım. Məhz səbəb o idi. Səbəb o idi ki, Rusiya artıq başa saldı ki, sənin bu addımların, sənin birbaşa ağalarının, qərb ağalarının verdiyi sifariş əsasında mənim maraqlarıma toxunmaqdır, mənim nüfuzuma toxunmaqdır, mənim bölgəyə təsir etmə imkanlarımı zəiflətməkdir və buna imkan verilməyəcəkdir. Gördünüz, Xariclər Nazirinin sözcüsü ilə, Prezidentin köməkçisi ilə, mətbuat katibi ilə, hətta Xariclər Naziri və Prezidentlə belə görür Ermənistanla, Ermənistanın rəsmi şəxsləri ilə ritorikada hansı terminlər, hansı artıq müzakirə, hansı demək bir dialoq forması keçdi. Bunun hamısının səbəbi ondan ibarət idi. Və mən hesab edirəm ki, sonra onu qeyd edeyim ki, Ermənistanın mövcud davranışları açıq-açığına Ermənistanda vahid iradənin mövcud olmadığı, Ermənistanın yalnız və yalnız ağalarının xüsusən də Fransadan verilən sifarişin əsasında davranışın nümayiş elətdirdiyini göstərir. Amma yalnız Fransadımı xeyir, mən Fransa ilə yekunlaşmaq istəmirəm. Bəs bu məsələ, bu prizmadan yanaşanda, bəs ABŞ-da Xarici Əlaqələr Komitəsindəki müzakirələrində Bob Mendes-i başa düşdük və
Erməni pərəsti, özü də, yoldaşı da erməni korrupsiyasında məşğuldurlar, bu aydındır. Hətta erməni olduğu da deyilir. Dövlət katilinin, bəli, yəni köməkçisinin mövqeyini necə dəyərləndirir? Yəni sizin dedikləriniz kontekstdən mi baxıb bizdən bu mövqeyə? Bilirsiniz, məsələ nədən ibarətdir? Məsələ ondan ibarətdir ki, böyük dövlətlərin yanaşmasını... Onda proses başladan, Xarici Nazirini görüşdürən, yəni biraz belə deyəndə ən azı biraz neytrallığı gözləməli olan Vaşinqtonda administrasiyanın, dövlət departamentinin rəsmisinin niyə bu müzür mövqeyi müşahidə edir? Məsələ nədən ibarətdir? Məsələ ondadır ki, Qərbin bölgəyə təsir etmə aləti sülhü Rusiyanın, İranın bölgəyə təsir etmə imkanı münaqişədir. Konfrontasiyadır. Bu mənada Qərb, xüsusilə ABŞ-i, bayaq dediyim kimi, kollektiv Qərbi ayırmalıyıq. Fransanı oradan ayırırıq. ABŞ-i yanaşması ondan ibarət idi ki, uzun aylar biz onu müşahidə etdik. Sürətli sülh prosesi təmin edilsin. Biz ABŞ-nin bu yanaşmasını 44 günlük vətən müharibəsinə qədər də müşahidə edirdik. Yəni onlar üçün əhəmiyyətli deyil. İnsan haqları, ərazi bütövlüyü və s. və s. Onlar üçün əhəmiyyətli olan odur ki, indiki halda Ermənistan qalibdirsə Ermənistanın şərtləri altında razılıq əldə olunsun, sülh prosesi təmin olunsun, Rusiyanın maraqlarına zərbə vurulsun. Müasir dövrümüzdə artıq Azərbaycan qalibdirsə, Azərbaycanın şərtləri altında razılıqlar əldə olunsun və sülh müqaviləsi imzalansın, Rusiyanın iştirakçılığı, təsir imkanları zəiflədilsin. Amma keçən dövr onu göstərdi ki, Qərbin də yanaşmasında vahid mövqe mövcud deyil, vahid xətt mövcud deyil, etibarlı xətt mövcud deyil. Blinkenin yanaşmasını biz xüsusən may ayının əvvəllərində Xarici Nazirləri ilə keçirilən görüşdə yanaşmanı biz müşahidə etdik. Blinken mümkün qədər daha ehtiyatlı terminlərdən istifadə edir. Məsələn, Dağlıq Qarabağ termini istifadə etmədi, Dağlıq Qarabağ erməni xalqı terminini istifadə etmədi, məsələlərin ərazi bütövlüyü çərçivəsində həlli ilə bağlı bəyanatlar səsləndirildi. Amma çox təəssüf ki, dünənləri, qeyd elədiyiniz kimi, Senatın Xarici Əlaqələr Komitəsindəki dinləmələrdə Blinkenin köməkçisi, Avropa və Avrasiya məsələləri üzrə köməkçisi Yuri Kim, adlarını da yadda saxlamaq olur, bunların gündə biri çıxır. Hə. Bu şəxs belə də özünə aid olmayan, sırf erməni milli komitəsindən alınan tezislərə əsaslanan, tamamilə çox gözəl qeyd elədiniz onu, əsaslanan bir mövqə ortaya qoydu. Əvvəla, sən kimsən, başqa bir müstəqil dövlətin əraziləri daxilində mövcud olmayan ərazi inzibati bölgüsü ilə bağlı ad səsləndirirsən, separatizmin əsaslarına söykənən, separatizmə, müdafiə, dəstəyinə xidmət edən bir termin. Dağlıq Qarabağ hardan çıxdı? Bu məsələ artıq bir mənalı şəkildə tarixin arxivinə göndərilib. Bunu Yuri kim? Sən də bilirsən və bilməlisən, buna da hörmətlə yanaşmalısın. Bu bir. İkincisi, Dağlıq Qarabağın erməni xalqı deyilən bir anlayışı nə deməkdir? Xalq yalnız dövlət mövcud olduğu zaman formalaşır. Dağlıq Qarabağ deyilən adlı bir dövlət var. Hətta işğal faktı dövründə bunu Ermənistan belə cəsarət edərək tanımayıbdır. Sən indiki halda bölgədəki reallıqların tamamilə şərtlərinə zidd bir davranış nümayiş etdirməklə nəyi demək istəyirsən? Demək, ABŞ Dövlət Departamenti, ABŞ xarici siyasəti Azərbaycanda, Qafqazda separatizmi dəstəkləyir. Bu o deməkdir. İkinci, üçüncü mühüm tərəf. Sən danışırsan, ermənilərin hüquq və təhlükəsizliyinin Ermənistanla sülh müqaviləsinə salınması, orada əks olunmaz. Yenə həmin sualı səsləndirirəm. Sən kimsən ki, Azərbaycanın ərazi bütövlüyü ilə bağlı və əraziləri daxilində hansısa etnik qrupun, etnik azlığın hüquqları ilə bağlı məsələyə müdaxilə edirsən və müdaxilən yetmir. Başqa bir dövlətin Azərbaycana qarşı işğalçılıq siyasətinə əsaslanan davranışlarına söykənən fikir istifadə edirsən, işlədirsən və Ermənistanda revanşistlərə, Ermənistanda Paşinyanın Azərbaycanın ərazi bütövlüyü ilə bağlı səsləndirdiyi bəyanata əks qüvvələrə dəstək xarakterli fikir səsləndirərək bunu göstərməyə çalışsan ki, bugünə qədər Paşinyanın dedikləri ziddi, Paşinyanın dedikləri səhvdir, ərazi bütövlüyü çərçivəsində məsələlər həll olmamalıdır. Qarabağdakı 3-5 min, 10 min erməninin hüquqları hansısa ikinci dövlətlə
razılaşmada bu özünü göstərməlidir. Hansı beynəlxalq razılaşmada, hansı dövlətlərarası razılaşmalarda belə məsələlər indiyə qədər olub ki, sən bunu bir president olaraq təqdim edirsən və ya beynəlxalq hüququn prinsiplərinə əsaslanırsan. Buyurun, buyursunlar, onu əsaslandırmağa çalışsınlar. Və növbəti çox vacib məqamlardan biri. Mən hesab edirəm ki, Senatın Xarici Əlaqələr Komitəsi, Bob Menendez başda olmaqla, onun sədri, rəhbərliyi başda olmaqla, o komitənin bütün açıqlamaları, yanaşmaları daim erməni pərəsi olubdur. Erməni Milli Komitəsinin maliyyələşməsi əsasında həyata keçiribdir və Azərbaycanın, Azərbaycan dövlətinin, onların maraqları, onların qanunvericiliyi, konstitusiyası, insanların hüquqları, bunları qoyuram qırağa. Daha doğrusu bunlar əsas olaraq, amma ikinci əsas istiqaməti götürürəm. Sən bunu görmək istəmirsənsə, BMT nizamnaməsi, BMT Təhlükəsizlik Şurasının qərarları, beynəlxalq hüququn prinsipləri, indiyə qədər iki tərəfli və çox tərəfli dövlətlərarası müqavilələr, bir çox insan haqları ilə bağlı, siyasi münaqişələrlə bağlı, dövlətlərarası münaqişələrlə bağlı beynəlxalq haqların ümum qəbul edilmiş prinsiplərinə zidd bu davranışı, bu bəyanatı səsləndirməklə sənin hədəfin nədir? Sənin məqsədin nədir? Və bundan sonra Blinkenin səsləndirməsi ki, daha doğrusu yenə də Blinkenin köməkçisi idi səhv eləmirəmsə, səsləndirməsi ki, Dövlət Departamentinin sözçüsünün, səsləndirməsi ki, Washington format çərçivəsində tərəfləri görüşə dəvət edirik, bundan sonra hansı görüşdən danışa bilərsiniz? Biz hansı görüşə ümid edək? Hansı reallıqların şərtlərinə uyğun olan müzakirəyə ümid edək ki, biz o görüşə gedək? Biz ABŞ-dən ziddiyyətli mövqelər, Azərbaycanın mövqelərinə, prinsiplərinə, qanunvericiliyinə, beynəlxalq hüququn prinsipinə zidd davranışlar, bəyanatlar görəndən sonra biz onun tərəfsiz vasitəçi olduğuna necə inanaq ki, etibar edək ki, biz bu görüşlərə gələk. Bəli, bu artıq onu göstərir ki, böyük güclər belə öz maraqları naminə beynəlxalq hüququn prinsiplərini də, ümum qəbul edilmiş qaydaları da, demokratik dəyərləri də, insan haqlarını da hamısını ayaqlar altına atıb tapdalamağa hazırdılar. Çox təəssüf ki, acı reallıq bundan ibarətdir. Prezidentimiz sadəcə söz kimi bunu demirdi ki, çox təəssüf ki, beynəlxalq hüquq işləmir. İşləmir. Məsələn, bu faktiki nümunədir bu artıq. Real bir nümunədir. Sənin yanaşman nədən ibarət idi, dövlət katibi nəyi deyirdi, görüşlər nədən keçirilirdi və bugün Ermənistanın növbəti təqribatlarına sən onu qınamaq əvəzinə, ona üzərinə götürdüyü öhdəliləri yerinə yetirməyə, təzik etmək əvəzinə sən Ermənistanın revanşist düşüncəsini alovlandıracaq, Azərbaycanla sülh münasibətlərini imzalamaqdan uzaqlaşdıracaq bəyanatlar səsləndirirsən. Bu nədir? Bu elə beynəlxalq hüququn işləməməsidir. ABŞ-nin özünü beynəlxalq hüququn prinsiplərindən üstün tutmasını, yuxarıda tutmasının nümunəsidir. Bu artıq beynəlxalq səviyyədə hüququn, beynəlxalq hüququ nihilizmin baş alıb getdiyi deməkdir. Təəssüf. Amma bir məsələ də istəyirəm son olaraq münasibət bildirək. Və sizin dediklərinizin hamısı mən ümumiləşdirərək belə bir sual vermək istəyirəm. Bəs Rusiya sülh məramlarının müvəqqəti nəzarətində olan Qarabağ bölgəmizdəki separatçılar, onların o 10 minlik silahlı qüvvəsi, qanunsuz silahlı birləşmələr, bir az da genişləndir. Orada boz zonanın qalmasına biz nə qədər səbr eləyəcəyik, yəni nə qədər dözəcəyik orada boz zona davam eləsin? Bugün baş verən proseslər Azərbaycanın həm də Qarabağ bölgəsində növbəti emosional addıma təhrik edilməsi dayanır. Burada separatçılar özlərinin maraqlarını, yəni son addım olaraq, son şans olaraq gözlədiyi bu addımla yanaşır. Həm də Rusiya sülh məramlılarının, Rusiya dövlətinin də marağı gizlənir. Çünki Rusiya çox gözəl anlayır ki, proseslər belə davam edəcəksə, 2025-ci ildən sonra bölgədə Rusiyanın iştirakçılığına biz imkan verməyəcəyik, icazə verməyəcəyik, ən azı o ehtiyaclardan qalxmış olacaqdır. O ehtiyacı formalaşdırmaq üçün separatçılara qarşı Azərbaycanın daha sərt davranışını nümayiş etdirmək. Yəni, yumşaq güc tətbiqi ilə deyil, birbaşa hərbi güc tətbiqi ilə hər hansı bir prosesi reallaşdırmasına çalışır. Buna bəlkə də təhrik deyir. Amma Azərbaycan davamlı olaraq soyuqqanlı münasibət göstərir, soyuqqanlı davranış nümayiş etdirir. Mənə elə gəlir ki, antiterror əməliyyatlarına hələ ki ciddi bir ehtiyac mövcud deyil. Bəli, Azərbaycan vətən müharibəsi ilə torpaqlarımızı işğaldan azad etdi. Ərazilərimizin böyük hissəsində dövlət suverenliyimiz təmin olundu. Amma müəyyən bir hissə var ki, Rusiya sülh məramlı qüvvələrinin müvəqqəti yerləşdiyi ərazidə dövlət suverenliyimiz tam olaraq təmin edilməyibdir. Amma
bizim üzərimizə götürdüyümüz bir öhdəlik var. 2025-ci ilə qədər həmin bölgədə Rusiya sülhməramlı qüvvələrinin yerləşməsi. Mənə elə gəlir ki, indiki zamanda bizim emosional davranışımız, bizim prosesi daha sürətli yekunlaşdırmaq istəyimiz bizim əleyhimizə işləyə bilər. Xüsusən nəzərə alsaq ki, bugün demək olar ki, qlobal güclər, Avropa, Rusiya, İran, Azərbaycanın tam əks mövqedədir, əks səngərdədir və Azərbaycanın belə bir davranışını gözləyirlər. Belə bir davranış gözləyirlər ki, Azərbaycana qarşı çox ciddi bir təzyiq kampaniyası həyata keçirsinlər. Və hətta mən onu da gözləyirəm ki, Azərbaycan terror əməliyyatına başlayarsa, elə separatçılar özləri, dinç sakinləri, uşaqları, körpələri qətl edərək onu Azərbaycanlılar edib, Azərbaycan əsgərləri edib adı ilə dünya ictimaiyyətinə təqdim etməyə çalışacaqlar. Ona görə, bəli, bugün Azərbaycan dövlətinin, mən başa düşürəm, izləyicilərimizi, mən indi bilirəm də bu efirə gedəndə dinləyicilərimiz içərisində əks mövqeyini və ya daha sürətli, bunu daha çox vətənpərvərlik hissi ilə bağlıdır. Mən onların böyük hissəsini qəbul edirəm, başa düşürəm, məqsədli olaraq deyilən şəxsləri çıxmaq şərti ilə. Amma dövlət siyasəti emosional yanaşmanı bir mənalı şəkildə inkar edir. Dövlət siyasəti soyuqqanlı olmalıdır, dövlət siyasəti ardıcıl olmalıdır, məqsəd yönlü olmalıdır. Ona görə də daha soyuq başla proseslərə reaksiyamız davam etməlidir və mənə elə gəlir ki, bugünkü yanaşma tamamilə düzgündür. Biz onsuz da prosesləri elə həlqəyə almışıq, elə çərçivə almışıq ki, bugün nəinki Ermənistanla Azərbaycan sərhədində, nəinki Cənubi Qafqazda, hətta separatçıların o mövcudluğunu qoruyub saxladığı, Rusiya sülhməramlı qüvvələrinin birbaşa dəstəyi ilə mövcudluğunu qoruyub saxladığı ərazilərdə belə onlar artıq rahat sərbəst hərəkət edə bilmirlər. Bəli, orada hərbi birləşmələr var, qanunsuz hərbi birləşmələr. Ki onların adı terrorçudur. Başqa bir adı yoxdur. Çünki beynəlxalq hüquq prinsipi ilə yanaşsaq, Azərbaycanın sərhədlərimiz daxilində qanuni dövlət strukturlarımıza tabi olmayan istənilən hərbi birləşmə, istənilən silahlı şəxs qanunsuz hərbi birləşmədir və onların hədəfi də Azərbaycan vətəndaşı, Azərbaycanın müvafiq qurumları, hərbi hissələri olduğu üçün bunun adı, bizə adı var terrorçu. Terrorçulara qarşı istənilən addımı atmaq bizim müstəsna hüququmuzdur, bunu heç kim məhdudlaşdıra bilməz. Bunu beynəlxalq hüquq hər zaman deyir. Amma o qanunsuz birləşmələrin bugün orada qalmasının da əsas səbəbkarı Rusiya sülhməramlı qüvvələridir. Separatçıların orada dinç sakinləri girovda saxlamağın əsas səbəbkarı da yenə Rusiya sülhməramlı qüvvələridir. Onların ayaqda qalmasının bugün humanitar böhran adı altında bir şov yaratmalarına baxmayaraq, zəruri təminatın həyata keçirilməsi də yenə Rusiya sülhməramlı qüvvələri vasitəsilə reallaşdırılır. Bütün bu proseslərin ümumi təhlilini aparanda görünür ki, həmin qüvvələr, xüsusən də Rusiya, Azərbaycanın separatçılara qarşı bir emosional davranışını, bir soyuqqanlı düşüncədən kənar davranışını gözləyirlər, bir qəti addım atmasını gözləyirlər ki, onu Azərbaycana qarşı çevirsinlər. Bizim bir il bundan qabaq, il yarım bundan qabaq Laçın yoluna nəzarət buraxılış məntəqəmizi yerləşdirəcəyimizi, təmin edəcəyimizi ağlımıza gətirə bilirdik. Gətirə bilmirdik. O yoldan rahat şəkildə silahlı birləşmələr də daşınırdı, minalar da daşınırdı, silahlar da daşınırdı və s. Dəfələrlə bəyan etdiyimiz halda qarşısız alınmırdı. Və yaxud da bizim həmin o yolla bağlı bu qədər qəti şəkildə yalnız humanitar məqsədlərlə istifadə olunmalıdır, mövqeyimizi ortaya qoyub və iradəmizi qəbul etdirməyimizi bir il bundan qabaq düşünə bilərdik, düşünənməzdik. Ona görə də mən çox istəyərdim elə dinləyicilərimizdə bir qədər daha səbirli olaq, bir qədər daha təmkinli davranaq. Xankəndində Azərbaycan bayrağını 2025-ci ildə mi görəcəyik? Bəli, Xankəndində Azərbaycan bayrağını da görəcəyik, Xankəndində dövlət strukturlarımızın fəaliyyətini də müşahidə edəcəyik, Xankəndində biz Azərbaycan valyutası ilə ticarət edəcəyimizi, alış-veriş edəcəyimizi də görəcəyik, biz orada sakinlərimizi, vətəndaşlarımızı da müşahidə edəcəyik, görəcəyik də onlar orada yaşayacaqlar da. Bunun alternativi mövcud deyil, bunun qarşısını, bu planların qarşısını ala biləcək güc də mövcud deyil. Amma bu addımlara biz itkisiz, qansız, soyuqqanlı davranışla səbirlə də gedib çata bilərik, itkilərlə də nail ola bilərik.
Azərbaycan Prezidenti dəfələrlə belə bir fikir işlətdi. Bizə 3 rayonun geri qaytarılması ilə bağlı plan təqdim olunanda mən atəşkəsin, atəşkəs haqqında razılaşmanı imzaladım. Ona görə ki, mən bir vətəndaşımın da olsun, qoruyub saxlaya biləcəkdirsə bir insanımızı, o bizim üçün böyük dəyərdir. Bəli, mən hesab edirəm ki, bugün Azərbaycan dövlətinin yanaşması ondan ibarətdir ki, biz orada dinç yolla, sülh yolla, sakitçiliklə, bu həm Azərbaycan dövlətinin mahiyyətinə uyğundur, bu həm imicimizə uyğundur, həm beynəlxalq səviyyədə nüfuzumuzun daha da artmasına, sözümüzün daha keçərli olmasına gətirib çıxaracaq. Eyni zamanda biz vətəndaşlarımızı qoruyacaq. Biz insanlarımızı qoruyacaq. Bizim üçün separatçı, bizim üçün oradakı terrorçuları məhv eləmək, bunu siz də yaxşı bilirsiniz ki, Azərbaycan ordusunun əlində, Azərbaycan ordusu da qoyaq qıraq, hansısa bir hərbi birləşməmizin əlində bir neçə saatlik, bir neçə günlük bir işdir. Amma orada insanlarımız həlak ola bilər, şəhid ola bilər və ən əsas Azərbaycana qarşı böyük bir təzyiq kampaniyası formalaşmasına şərait yaradıla bilər. Ermənilərin nələrdən istifadə etdiyini hamımız çox yaxşı bilirik. Olmayan şeyləri bu qədər şişirdib, havadarlarının dəstəyi ilə bu qədər böyük bir kampaniya reallaşdıra bilirlərsə, görün, atıla biləcək hansısa bir addımı onlar necə təqdim edə bilərlər. Sadəcə olaraq, mümkün qədər səbirli olaq, təmkinli olaq, Azərbaycanın ordusunun eskalasiyası ilə bağlı, yer dəyişmələri ilə bağlı heç bir görüntünü, mən bunu dəfələrlə deyirəm, sosial şəbəkə hesabımda da yazıram, dəfələrlə müzakirə deyirəm, heç bir görüntünü yaymayın. Bunu Azərbaycanın əleyhinə istifadə edirlər. Əleyhinə istifadə edirlər. Bilirsiniz, 7-8 sentyabr tarixlərində bizim TikTok şəbəkələrdə bizim insanlarımızın çoxunun bilməyərəkdən, bəzisinin məqsədlidir, haralarasa işləyirlər, elə ermənilərə işləyərək, amma çoxunun da bilməyərəkdən yaydıqlarını onlar cəmlədilər, topladılar və qərbə təqdim etdilər, Avropaya təqdim etmişdilər. Bilirsiniz, bugün Azərbaycana qarşı səslənən fikirlərin kökündə həm də o yanlış olaraq yaydığımız videolar dayanırdı, o görüntülər dayanırdı. Bunlara bir qədər səbirli yanaşaq, dövlətimiz, liderimiz hər şeyi daha gözəl bilir. Daha çox informasiya sahibdir, daha çox proseslərin içindədir və o hansı addımın nə vaxt atılmalı lazım olduğunu çox yaxşı bilir. Bəzi şeyləri biz də bilirik, görürük. Bildiyimiz üçün də deyirik ki, səbirli olağın, təmkinli olağın və dövlətimizin yanında olağın. Təşəkkür edirəm. Mən təşəkkür edirəm. Belə, bugünlük bu qədər. Hörmətli politologumuz Anar müəllim dediyi kimi səbr edək. Xankəndində bayrağımız da dalğalanacaq. Azərbaycan manatı ilə ticarət olacaq. Sağ olun, İsrail izləməyə davam edin.